Ali və orta ixtisas təhsil müəssisələrinin bəzi xüsusi qabiliyyət tələb edən ixtisaslarına qəbul olmaq üçün qabiliyyət imtahanları keçirilməyəcək. Dövlət İmtahan Mərkəzindən OXİ24.com-a verilən məlumata görə, Nazirlər Kabineti tərəfindən koronavirus infeksiyasının ölkə ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə həyata keçirilən tədbirlərə uyğun olaraq təhsil müəssisələrinin tədris prosesi dayandırılıb. İnfeksiyanın geniş yayılmasına yol verməmək üçün sosial təcridin gücləndirilməsi ilə bağlı müxtəlif qərarlar qəbul olunub. Orta ixtisas təhsil müəssisələrinə qəbul imtahanının qabiliyyət imtahanları mərhələsi üçün qəbul imtahanı proqramlarının tam mətni ilə Abituriyent jurnalının xüsusi buraxılışı olan Xüsusi Qabiliyyət İmtahanları jurnalının ikinci nömrəsində tanış ola biləcəksiniz.